Şəkidə iri buynuzlu heyvanlar arasında dabaq xəstəliyinə qarşı peyvəndləməyə start verilib. Cari ilin 8 ayında Şəki rayonunda 72.220 baş iri buynuzlu heyvanlarda vaksinasiya, 145.631 baş xırda buynuzlu heyvanlarda dabaq xəstəliyinə qarşı peyvəndləmə tədbirləri aparılmışdır. Rayonumuzda dabaq xəstəliyinə qarşı aparılan vaksinasiyanın məqsədi heyvanlar arasında xəstəliyin qarşısının alınması və epizootoloji sabitliyin təmin edilməsi üçündür. Həmçinin 6879 baş cavan iri buynuzlu heyvanlar da revaksinasiya edilib. İstifadə olunan dərmanlarsa ancaq baytarlıq idarəsi tərəfindən verilə bilər. Belə ki, bu preparatlar dövlət vəsaitinə alınıb və satışı qəti qadağandır. Elə bu səbəbdən də hər birinin üzərində satıla bilməz yazısı mövcuddur. Xüsusi soyuducularda gətirilən preparatlar baytarlıq idarələrinə təhvil verilir və burada da soyuducularda saxlanılır. Daha sonra isə xüsusi soyutma sistemi olan çantalarda sahə baytar məntəqələrinə paylanılır. Mütəmadi olaraq bizə yardım göstərirlər. Bütün profilaktik tədbirləri həyata keçirdirlər. Vaksinlər tam effektiv verir. Vaxtı-vaxtında həkimlər də yardım göstərirlər bizə. Ona görə də heç bir xəstəlik olmayıbdır, görməmişəm. Baytarlıq İdarəsindən bildirilib ki, vaksinasiya prosesi ayın sonuna kimi tam yekunlaşacaq. Gülşən Aslanova, Məmməd Məmmədov, Rüstəm Əlibəyli, Şəki.